Üçüncü sualda, müəllim biologiya dərsində aşağıdakı təcrübəni aparıb, buna əsasən nəyi sübut etmək istəyir? Baxırıq ki, iki dənə bitkinin ikisində 25 dərəcə temperaturda yerləşdirib, biri qaranlıqda, biri isə günəş işığı düşən mühitdədir. Təbii ki, burada işığın bitkiyə təsirini öyrənməyə çalışır. 21-də fagositoz edərkən hüceyrədə baş verən proseslərin düzgün ardıcıllığını göstərindir. Fagositoz sadəcə heyvanlar aləminə məxsus bir xüsusiyyətdir. Səbəbi də burada hüceyrə divarının olmamasıdır. Plazmatik membran yalançı ayaqlar əmələ gətirərək fagositoz hadisəsi yerinə yetirə bilir. Biz bunu amöbdə öyrənmişdik. Eyni zamanda insanın da bəzi leykosit hüceyrələri, bunlar uducu fagosit hüceyrələr adlanırlar ki, yad cisimcikləri udmaq xüsusiyyətinə sahibdir. Yəni burada əsas prosesin gedişatı nədir? Yalançı ayaqlar əmələ gətirərək maddənin udulması, o cismin, sərt cismin udulması. Deyir ki, bizə ilk öncə plazmatik membran hüceyrənin içərisinə doğru çökür və qida hissəciyini əhatə edir. Bəli, membranın çökməsi baş verir o təmas olan hissədən və yalançı ayaqlar yaranır. Bu da əhatə edir həmin mikroorqanizm ola bilər, ya cisimci ola bilər, hər hansı bir hissəcik ola bilər. Daha sonra qida hissəciyi membranla əhatə olunur və bundan sonra sitoplazmanın içərisinə keçir. Sitoplazmaya daxil olduqdan sonra onun ətrafında həzm vakuolu əmələ gəlir və həzm vakuoluna lizason birləşir. Lizasonda da biz bilirik 30-a qədər ferment olur tərkibində. Həmin fermentlər buradakı maddəyə təsir edərək onu parçalayır və hüceyrənin istifadə edə biləcək sadə birləşmələrə çevrilir. Həmin birləşmələr sitoplazmaya keçirlər və bundan sonra da onlar hüceyrənin öz həyat fəaliyyətində istifadə edə biləcəyi halda olduğu üçün onları istifadə edib özünə lazım olan digər maddələri sintez edir. Bu ardıcıllıq da bizdə C variantına uyğun gələcək. 22-ci sualda deyir ki, quşda 25 boyun fəqərəsi olduğunu qəbul etsək, kərtənkələ və qafqaz xasılcasında olan boyun fəqərlərinin cəmi bunun neçə faizini təşkil edər? Əgər biz deyəriksə ki, 25 dənə fəqərəmiz 100%-ə bərabərdir, o zaman kərtənkələdə 8, qafqaz xasılcası isə suda qurda yaşayanların nümayəndəsi olduğu üçün bir dənə boyun fəqərəsinə sahibdir. Yəni bunların cəmi 9-dur. 9 isə x-ə bərabərdir. Buradan da x hesablayarıqsa eləyər 36% cavabımız olacaq C variantı. 23-də deyir ki, bizə morfoloji kriteriyə əks etdirilən və